İyun ayının 10'unda vəfat edən Bakı və Azərbaycan yeparxiyasının arxiyepiskopu Aleksandr İşeyinin səlahiyyətlərini müvəqqəti olaraq Feofilak Deniz Kuryanov icra edəcək. Bu məqsədlə Bakıya gələn arxiyepiskopu bütün Qafqazın şeyhi Hacı Allah Şükür Paşazadə qəbul edib. Həqiqətən də bu Aleksandr atanım çox böyük hörməti var Azərbaycanların içərisində. Çünki xristiyan deyil, hətta müsəlmanların, yahudilərin də başqa hamısının yanında çox böyük hörməti var. Və dövlət yaradı, rəhbərlərin də yanında çox böyük hörməti var. Biz Pravoslav kilsəsinə, onun başında olan Kiril cənabları başda olmaqla hamısına mən bir daha başsağlığı vermək istəyirəm. Вместе переживаем эту потерю, но вместе и надеемся. Bu itkiyə görə birlikdə kədərlənirik. Amma elə birlikdə də ümid bəsləyirik. Ona ümid bəsləyirik ki, bu kədər bizim aramızdakı yüksək münasibətləri üstələyə bilmir. Elə bu yaxınlarda Rusiya Patriarxı sizin konfesional dialoqdakı rolunuz və bu dialoqdakı şəxsi iştirakınız barədə yüksək fikirlər söyləmişdi. Şübhə yoxdur ki, bu dialoq burada yaşayanların və bütün xalqların mənafiyə naminə davam edəcək. И нет сомнения, что этот диалог продолжится на благо и тем, кто здесь живет, и всем народам. Qeyd edək ki, arxiyepiskop Aleksandr İşeyin 1998-ci ildən Bakı və Azərbaycan yeparxiyasına rəhbərliyə edirdi.